Salam dəyərli izləyicilər, hər biriniz kanalımızda xoş gəldiniz. Bu gün sizlərə 5-ci sinif riyaziyyat dərsliyindən səhifə 143-də yerləşən ədədin faizinin hesablanması mövzusunu izah etmək istəyirəm və dərsə keçməzdən sizə bildirmək istəyirəm ki, əgər videonun şərhlər bölməsində 5-ci siniflərin, 5-ci sinif şagirdlərinin aktivliyini görsəm, bundan sonra da bu cür Tam izahlı videoların davamını çəkib kanala mütəmadi yerləşdirəcəm. Dərsə keçməzdən öncə kanala abunə olmağı, videoları bəyənərək dəstək olmağı unutmayın. Çox uzatmadan keçək dərsimizə. Ədədin faizinin hesablanması üçün aşağıda bizə qaydalar izah olunub. Hansı qaydalarda tanış olaq? Ədədin faizini tapmaq üçün, e, məsələn, tutaq ki 50-nin 12 faizini tapmaq istəyirik. 50-nin 12 faizini tapmaq onun yüzdə 12 hissəsini tapmaq deməkdir. Çünki demişdik ki, faiz ədədinin yüzdə 1 hissəsidir. Onda 12 faiz ilə 12 hissə deməkdir. Buna görə yüzdə 12 hissəsini tapırlar. Ədədin də hissəsini tapmaq üçün ədədi hissə göstəricisinin məxrəcinə bölüb sonra aldığımız cavabı surətinə vururduq. Bunu aşağı siniflərdən bilirik. Onda 50-ni 100-ə böldük, 0.5. 100-ə bölmək vergüllü 2 vahid sola doğru çəkmək deməkdir. 0.5, 0.5-i də sürətə vurduq, 12-yə 6 alındı. Ədədin verilən faizini tapmaq üçün onu 10 100-ə bölüb faiz göstərən ədədə vurmaq lazımdır. Tutaq ki, indi 44-ün 9 faizini tapaq. 44-ü 100-ə bölək, qaydıb 9-a vuraq. Uşaqlar, bunu qısa yoldan Ədədi faiz göstəricisinə vurub sonra da 100-ə bölə bilərsiniz. Yəni ardıcıllığı dəyişə də bilərsiniz. Ədədi faiz göstəricisinə vurub sonra 100-ə bölə də bilərsiniz. İkisində də eyni nəticə alınacaq. İndi gəlin çalışmaların həllini edərkən mən yenə də onları sizə yazılı olaraq, başa sala-sala göstərim. Nömrə 1, bir, birinci çalışma. Ədədin tələb olunan faizini tapın. Birincisi 90-ın 45 faizi. 90-ın 45 faizini tapmaq üçün dedik ki, ədədi 100-ə bölüb sonra faiz göstəricisini vurmaq lazımdır. Bax, burada yazılıb. Ədədin verilən faizini tapmaq üçün onu ilk öncə 100-ə bölüb sonra faiz göstərilənə də, də vurmaq lazımdır. 90-ı bölürəm 100-ə. Hər ikisindən bir sıfır ata bilərik. 10-a bölməkdə vergülü 1 vahid sola çəkmək deməkdir. 0,9. Sonra da 0,9-u götürüb vururuq 45-ə. Bunu da kənarda da vura bilərsiniz. Kənarda vurun ki, elə qarlama dəftərinə çevrilməsin. 9 dəfə 5 45. 4 yadda. 4 dəfə 9 36, 4 də yadda idi 40. 0 tamını da nəzərə alırıq, 10-a bölürük elə bil. 40,5. 42-ci ikincisinə. İkincisində 85-in 15%-ni tapmaq tələb olunur. İlk öncə yenə də 85-i 100-ə bölürük. Ədədi 100-ə bölmək, 2 vergülü virgül, 2 vahid sağa çəkmək deməkdir. Tam ədədlərin vergülü sonunda olur. Bax burada. 2 vahidə çəkəndə vergül qabağa düşəcək, yəni 0.85 olur. 0.85-i də götürüb vururuq 15-ə. Və bunu kənarda vuraq. Alt-alta da normal ədədlər kimi vura bilərsiniz kənarda. Bunu da əvvəlki dərslərimizdə öyrənmmişik onluq kəsrin natural ədədə və ya xol tam ədədə vurulmasını. Kənarda vurduq. Bu da bizə 12 tam 100-də 75 verir. Sonrakicə üçüncüsinə. 34-ün 8 faizini tapmalıyıq. İlk öncə 34-ü 100-ə bölürük. 0.34-dür. 0.34-ü də vururuq 8-ə. Yenidən bunu kənarda vuraq. Bu da bizə verir 2.72. 4-üncüsünə baxaq. 4-üncüsündə 86-nın 20%-ni hesablamalıyıq. İlk öncə ədədi güzə bölürük, 0.86 alırıq. 0.86-nı da vururuq 20-yə. 10-a vuranda 1 vergüllü bu hissəyə çəkilir. 8.6 x 2 olur. Bunu da 2-yə vuranda 2 dəfə 6 12 1 yadda, 2 dəfə 8 16, bir də yadda 17. 17. tam onduki. Şifahi vurmaq mümkün olanı burada vurub göstərim. Şifahi vurmaq mümkün olmayanda alt-alta vurub kənarda hesablayıb yazırıq bura. Sonra keçək 5-ciyə. 5-ci də 125-in 40%-ni hesablamalıyıq. Gəlin hesablayaq. 125-in 40%-i. İlk öncə 125-i 100-ə bölürük. İçərisində 1 tam bütün yerləşir, 1 tam 125. 1 tam 125-i də vururuq 40-a. Ona vuran da 12.5, 12.5-i də 4-ə vuran da 12-ni 4-ə vuran da 48, 5-i də 4-ə vuran da 250. Sonra keçək 6-ncısına. 47-nin 35 faizi. 1.47-ni 100-ə bölürük. Ədədin faizini tapanda ilk öncə ədədi 100-ə bölürsünüz. Sonra aldığınız cavabı kənarda faiz göstərən ədədə vurursunuz. Bu da bizə verir 16,45%. Bu şəkildə hesabladıq. Sonra keçək ikinci çalışmamıza. İkinci çalışmada diqqət eləyirik. Bizə bir cədvəl verilib. Cədvəldə mağazadakı kişi geyimlərinin ucuzlaşma faizləri verilmişdir. Malların ucuzlaşmadan sonrakı qiymətini iki üsulla tapa bilərsiniz. Yaxşı, birinci üsulla fikir verək. Birinci üsuldə ucuzlaşma faizinin neçə manata bərabər olduğunu tapmaq və əvvəlki qiymətdən çıxmaq. Yaxşı, bu birinci üsulumuz idi. İkinci üsul 100%-dən ucuzlaşma faizini çıxmaq və bu faizə uyğun qiyməti tapmaqla bizdən nə tələb olunur? Yəni 2 dənə üsul veriblər. O 2-dən hansız bizə səmərəli də onu seçib işləyə bilərik. Birincisi, ucuzlaşmadan əvvəl köynəyin qiyməti 20 manat, qalstukun qiyməti 10 manat, pəncəyin qiyməti 80 manat, sviterin qiyməti 35 manat olarsa, bu geyimlərin hər birindən bir dənə alan alıcı Nə qədər pul ödəməlidir? Bunu tapmalıyıq. Gəlin tapaq nömrə 2. 1-ci Baxaq köynək neçə manat idi? Köynək. Köynək 20 manat. Bu ucuzlaşmadan öncəki qiymətidir. Köynək neçə faiz ucuzlaşıb? 15% faiz ucuzlaşıb. Yazılı hesablamalar aparmadan Cavabı biri başa söyləmək mümkündürmü? Hələ ki, gəlin hesablayaq. Köynək deməli 20 manatdır və 15% ucuzalaşıb. 15% ucuzalaşıbsa, mən ikinci sualı daha səmərəli hesab edirəm. Ona görə 100-dən 15%-i çıxıram ki, görüm hələ yerdə qalan qiymət neçə faizdir. 100-dən 15-ini çıxanda 85%. Köynəyin hazırki qiyməti 85%dir. İkinci sual bizdə deyir ki 100-dən ucuzlaşma faizini çıxın və bu faizə uyğun qiyməti tapın. 20 manatın 85 faizini tapmalıyıq. Öncə ədədi 100-ə bölürük. Ədədi 100-ə bölmək 0.2 -10 alırıq və aldığımız 0.2-ni də kənarda 85-ə vururduq. E, 0.2-ni 85-ə vurmaq 85-i 2-yə vuranda 170, 170-i də 10-a böləndə 17. 17 manat. Köynəyin təzə qiyməti oldu 17 manat. Eee, sonra keçək. Qalstuk. Qalstukun qiyməti 10 manat imiş. Neçə faiz ucuzlaşıb qalstuk? 5%. Faiz. 5% faiz ucuzlaşıbsa, 100-dən 5-ini çıxıram. 95% qalıb hazırda qalstukun qiyməti. Ona görə 10 manatın 95%-ni hesablamalıyam. Onu ilk öncə 100-ə bölürəm. Bu 0.1 idi. 0.1-i də 95-ə vururam. 1-i 95-ə vurdum 95, 95-i də ona böləndə 9.5 manat. Bu 9 manat 50 qəpiy deməkdir. E, sonra qalıqın qiymətini tapdıq. Pencəyin qiyməti 80 manat. Pəncəy 80 manat imiş. Buların hər biri ayrı-ayrıdır, yer gəlmişkən. Pencə 80 manat imiş və pencək nə qədər ucuzlaşıb? Pencək 20% ucuzlaşıb. 100-dən 20% çıxıram, görüm, hazırdakı qiymət neçə faiz qalıb? 80% qalıb. Biz 80 manatın 80%-ni hesablamalıyıq. 80-ni ilk öncə 80 manatı 100-ə böldüm. 0-a ixtisar getdi. 0,8. 0,8-i də 80%ə vurmalıyam. 80%ə vurduqda 10-a vuranda 8*8-lə 8-ə vuranda 64 manat. Hazır ki pencəyin qiyməti oldu 64 manat. Sonra köynəyi tapdıq, qalstuku tapdıq, pencəyi tapdıq. Sonra nə verilib bizə? Sveterin qiyməti. Sveterin qiyməti neçə manat imiş? 35 manat. Sveter 30 deməli köynək tapdıq, qalstuk tapdıq, pencək tapdıq. Sveter 35 manat imiş. Sveter nə qədər ucuzlaşıb? 25%. 100-dən çıxdım 25%-ni, qaldı 75%. Faiz. Sweyterin hazırdakı qiyməti 70 35-in 75%-dir. 35-i 10-a görə 100-ə böldüm, 0.35 aldım. 0.35-i də faiz göstərən hissəyə vurduq. 100-ə böldüyük aldıq 0.35, 0.35-i də vurduq faiz göstəricisinə 75-ə bərabərdir. Kənarda vuruq cavabını yazaq, bura yerləşməyəcək, qaralama olmasın. Bu da bizə verir 26,25 manat. Yəni bu nə deməkdir? 26 manat 25 qəpik. Hazırda sviterin qiyməti 26 manat 25 qəpik oldu. Bu birinci bəndimiz idi. Sonra keçək ikincisinə. İkinci varianta. 2-ci variantda gödəkçənin qiyməti 48 manat olarsa, gödəkçə 48 manat olarsa, 2 gödəkçə alan alıcı neçə manat pul verməlidir? Yazılı hesablamalar aparmadan cavabı birbaşa söyləmək mümkündürmü? İlk öncə gödəkçəyə baxaq. Gödəkçənin qiyməti 50% endirimə düşüb. 50% endirim nə deməkdir? Elə yarı qiymət deməkdir. Bunu əvvəlki dərsimizdə öyrənmişdik ki, ə ədədin 50% elə onun yarısı deməkdir. Onda gödəkçənin qiyməti 48 manatdsa, yarı faiz endirmə düşəndə 24 manat olur. Bir gödəkçə 24 manatdsa, iki gödəkçə alanda 24 üstə ilə 24 48 manat pul verə bilərik. Bəli, yazılı hesablamalara aparmadan bir cavabı tapa bildik. Amma gəlin bir də yazılı hesablamalara aparaq. Dedik ki, 50 faiz endirmə düşəndə 100 - 50, 50 = 50 bərabərdir. 50 faiz alır. 50 faiz ədədin yarısı deməkdir. Bunu nəvər ki dərslərimizdə öyrənmişdik. Lap istəyirsinizsə yenə yoxlayaq. İlk öncə 48-i 100-ə bölürəm 50 faizini tapmaq üçün. 0.48 0.48-i də 50-yə vuranda, 10-a vuranda 4.8, 4.8-i də 5-ə vuranda 5 dəfə 8 40 02 yadda, 5 dəfə 4 20 2 də yadda də də 4 də yadda 24. Həqiqətən gördünüz ki, 24 manat oldu bir gödəkçənin qiyməti. Bir gödəkçənin qiyməti 24 manatsa, biz 2 dənə gödəkçə alanda 2 x 24 = 48 manat pul ödəməliyik. Alıcı 48 manat pul ödəyir. Yəni Endirimdən əvvəl 48 manata biz bir gödəkçə ala bilərdik, amma endirim 50% yar qiymətinə düşdü deyə, bir gödəkçənin qiymətinə biz 2 dənə gödəkçə ala bilərik. Bunu heç yazılı hesab aparmadan da hesablaya bilərik. Ha, hə, uşaqlar, bir də burada birinci də deyir bu geyimlərin hər birindən bir dənə alan alıcı nə qədər pul ödəməli? Ona görə bir dəfə də bunları toplamalıyıq. Nə toplamalıyıq? E, Köynəkdən bir dənə alır 17 manat ödəyir. Qalstukdan bir dənə alır 9.5 manat ödəyir. Pencəkdən də bir dənə alır 64 manat ödəyir. Hətta sviterdən də alır. Gəlin onları cəmləyək bir dəfə də. Birincinin davamı. Davamını hardayacağıq? Hər birinin elə başağda yazıram. Bir dənə köynək 17 manat üstə gələk. Bir dənə qalsuq 9 manat 50 qəpik. Üstə gələk bir dənə 50 qəpiyi sıfırla yazacam rahat toplayaq. Bir dənə pencək 64 manat. Üstə gələk bir dənə də sviter alsa, sviterin qiymətini də burada hesablamışdıq. Sviter 26.25 idi. 26.25. %25. %25. Buların hər birini toplayaq. 17 üstünə də 9 gəlib tamları bir topluyuruq, kəsrləri bir topluyuruq. Tamları 26 + 64 + 9 + 17. Hamsının toplama da tam hissələri 116 tam eləyir. Kəsr hissələri də toplayanda 175 manat. Bu birincinin davamıdır. Sadəcə olaraq bayaq məşərti tam oxumamışdım. Birincinin davamına bunu da yazsanız əlolar. Bu qədər ən sonunda pulu dəmiş olar. Əgər o geyimlərin hər birindən bir dənə alsa Keçə 3-cü çalışmamıza. 3-cü çalışmamızda ədədlərin tələb olunan faizlərini tapın. Uyğun tam hissə modeli çəkin. Burada bir dənəsini izah eləyiblər. 20-nin 75%-ni necə tapa bilərik? 75%-ni tapmaq üçün biz 100%-i 25-25 olaraq hətta belə baxa bilərik də. 20 75% 100-də 75 deməkdir. Hər tərəf 25-i ixtisar getsə 3, 25-i ixtisar getsə 4. Yəni 25-dən 4 dənə hissə 100 deməkdir və onun üçünü birləşdirdikdə bu bizə 75% verir. Sonra 20-ni də uyğun olaraq 4 yerə böləcək, bundan əvvəlki 10%-i izah elədiyimiz kimi. 20-ni də 4 yerə bölsək hərəsinə 5 düşür, 5-i də 3-ə vurarcıq 15. Gəlin yazaq indi. Nömrə 3 nömrə 3 üçün ikincisi. 40-ın 25%-ni hesablayaq. Öncə 25%-i 100%-də 25 kimi göstərirəm. Hər tərəf 25-i ixtisar gedəndə 125-ə böləndə 4, 25 25-ə böləndə 4-də biri. Yəni 40-ın 4-də birini tapmalıyıq. Tam hissə modelimizi quraq. 1 2 3 4 25%, faiz, 25%, faiz, 25% faiz və 25%. Faiz. 4 dənə 25%-i toplayanda bu 100% eləyir. Hamsa 100%dir. 100%, 100 faiz, həm də 40 ədədi deməkdir. 25, 25 100-ün 1/4 hissəsi deməkdir. 25 100-ün 1/4 hissəsidir. Bax biz bax bu hissənin nəyə bərabər olduğunu tapmalıyıq. 2500-ün 1/4 hissəsi deməkdirsə, biz 40-ın 1/4 hissəsini tapsaq elə buranın qiymətini tapmış oluruq. 40-ın 1/4-ünü hesablayaq. 40-ın 1/4-ünü də hesablamaq üçün ədədi hissə göstərticisinin məxrəcinə bölüb aldığımız cavabı surətinə vururduq. 10, onu da 1-ə vururuq 10. Deməli bu hissə 10-a bərabərdir. Sonra keçək üçüncüsinə. 300-ün 20%-ni tapmalıyıq. 300-ün 20%. -i. İlk öncə 20%-i 100%-də 20 kimi göstərirəm və hər tərəf 20 ixtisar getsə məxrəcdə 5, surətdə 1 qalır. Ən yəni, böyük ədədin 1/5 hissəsini tapmalıyıq. Amma yenə də gəlin o faiz diaqramını özümüz üçün göstərək. Bu A variantı idi. B variantını aşağıda yazıram. Deməli 5 hissəyə bölməliyik bunu. 1 2 3 4 5. Hər birinə də neçə faiz yazmalıyıq? 20%, faiz, 20%, birləşdirəndə 100% eləyəcək də 5 dənə 20. 20% və 20% faiz. Bütün ədəd 100 faizliyədət 300 ədədidir. 300 ədədinin biz 1/5-ini tapmalıyıq. 1/5-i 20 faiz eləyir. Bu hissənin cavabını tapmalıyıq. Bizdən cavabını tapmaq üçün 300-ün 1/5 hissəsini hesablamalıyıq. 300-ün 1/5-i. Bunun üçün ədədin hissəsini tapanda ədədi hissə göstəricisinin məxrəcinə bölüb surətinə vururduq. 300-ü bölürük. 5-ə 30-u 5-ə böləndə 6, bir dənə 0, 60. 60-ı da vururuq surətinə 1-ə. 60. Deməli bu hissənin cavabı 60-dır. Sonrakı sual nömrə 4-də. 1. Mağazada satılan 1250 cüt ayaqqabının 40 faizi qadın, 28 faizi kişi, qalanları isə uşaq ayaqqabçısıdır. Cəmi 1250 cüt var. Yəni cüt ayaqqabı 1250. Ondan 40 48 faizi qadın. 28 faizi kişi ayaqqabısıdır. Qalanı da uşaq ayaqqabısıdır. Uşaq ayaqqabısını tapmaq üçün uşaqlar 100-dən, ümumiyyətlə tam olan, bütün olan hər şey 100% qəbul olunur. Ona görə 100-dən 48 və 28-in cəmini çıxanda ilə uşaq ayaqqabısının faizini tapa bilərik. 100 - 48 + 28 Bu da bərabərdir. 60 76 100 - 76 da bizə nə verir? 100-dən 76-nı çıxanda 24. 24 faiz idi uşaq ayaqqabısı olmuş oldu. Hər növ ayaqqabıdan neçə cüt satıldı? Uşaq ayaqqabısı idi. Mağazada satılan, aha. İndi bir dəfə 1250-nin 48%-nı tapırıq. Bir dəfə 1250-nin 28%-nı tapırıq. Bir dəfə də 1250-nin 24%-ni tapaq. Hər birini öz qarşısında yazacam. Qadın ayaqqablarını tapanda 1250-ni bölürük 100-ə, bərabər 100-ə böləndərisinə bir sıfır atıram. 10-a böləndə də 12,5. 12,5-i də vurmalıyam 40% göstəricisinə. Qadının faiz göstəricisi 48-dir. 48, 48 bərabər kənarda hesablayaq bunu. Bu da bizə verir 600 600 cüt deməli qadın ayaqqabısı hesab atılıb. Sonra kişi ayaqqabısını hesablayaq. Artıq 1250-ni 100-ə böləndə cavabı almışıq 12.5. Hər birində bu eyni olacaq. 12.5-i bu dəfə kişi ayaqqablarının faizinə vururuq, 28%-ə. Yenə də bunu kənarda hesablayaq. Bu da bizə verir 350 cüt. Bu da kişi ayaqqabıları oldu soruşaq ayaqqablarını hesablayanda artıq 1250-ni 100-ə böləndə cavab b eynidirik. Hamsında 12.5. 12.5-i vururam uşaq ayaqqablarının faizini də 24% faiz tapmışdıq. 24-ə. Bunu da kənarda vuraq. Bu da bizə verəcək, deməli, vuranda 300. 300 cütdə uşaq ayaqqabısı satılmış oldu. Sonra keçək 2-ci bəndinə bu misalın. 2-ci bənddə mağazada 120 cüt uşaq, 48 cüt qadın ayaqqabısı var idi. Uşaq və qadın ayaqqabılarının 25 faizi bir həftə ərzində satıldı. Uşaq ayaqqabıları qadın ayaqqabılarından neçə cüt çox satıldı? Deməli, mağazada uşaq ayaqqabısı var 120 cüt. Uşaq ayaqqabısı 120 cüt. Qadın ayaqqabısı 84 cüt. Qadın ayaqqabısı var idi. Uşaq və qadın ayaqqabılarının 25 faizi bir həftə ərzində satıldı. Onda cəmi nə qədərdi? Bunu hesablayaq. Cəmi ayaqqabılarının 25 faizi satılıb. Uşaq və qadın ayaqqabılarının 25 faizi bir həftə ərzində satıldı. Uşaq ayaqqablar, qadın ayaqqablarının neçə cüt çox satıldı? Yaxşı, cəmi yox, hər birini ayrı-ayrı tapaq. 25 faizi 25 faizi satıldı. Gəlin bir-bir tapaq. 1-ci uşaq ayaqqabısı üçün 120-nin 25 faizini hesablayırıq. Bunun üçün 120-ni götürüb bölürəm 100-ə, ədədi 100-ə bölməliyik, 11.2. 1.2-ni də vururuq faiz göstəricisinə 25-ə. Bunu da kənarda vuraq. 30 cüt deməkdir. Qadın ayaqqabısı 84-ün yenə 25%-i satılıb, hər ikisi üçün 25%dir. 84-ü böldüm 100-ə bərabərdirsə 0,84. 0,84-ü də vururam faiz göstəricisinə 25-ə. Yenə də bunu kənarda hesablayaq. Bu da bərabərdir 21 cüt verir bizə. Deməli bir həftə ərzində mağazada olan mağazada olan uşaq ayaqqablarından 30 cüt, qadın ayaqqablarından isə 21 cüt satılıb Bizə də sor tur ki, uşaq ayaqqabıları, qadın ayaqqabılarından neçə cüt çox satılır. Bunun üçün 30-dan 21-ni çıxırıq, bərabərli 9 cüt çox satılar. Beləliklə bu dərsimizin də sonuna çatdıq. Sonda izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Əgər bu cür tam izahlı videoların, yəni hər bir misalın, hər bir bəndinin tam və ətraflı şəkildə izah olunduğu videoların davamının gəlməyini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək dəstək olmağı unutmayın. Fikir və təkliflərinizi də şərhlər bölməsindən mənə çatdırsanız sevinərəm. Gələn dərslərdə görüşmək ümidi ilə